Ramazan bayramına çok az bir vakit kalır. Biz Kafkas Medya İctimai Birliği olarak Ramazan ayı başlayandan müqəddəs Kur'an-ı Kerimimize xatir, müqəddəs aya xatir, 11 ayın sultanı olan Ramazan ayına xatir uşaq evlərinə, kimsəsiz insanlara, qocalar evlərinə üz tutduq. Çalışdıq ki, belə insanların, ehtiyacı olan insanların qəlbini ovunduraq, onların ehtiyacını ödəyək. Bilmirəm nəyə nail olduq. Bugün də Bakıdan üz tutduq, böyük bir komanda ilə. Xaçmazda yerləşən bu Sonalı Göl restoranında, Qubada məskunlaşan uşaq evinin sakinlərini topladıq. Mən hər bir uşağa arzulayıram ki, bunlar dövlətin qayğısından bəhrələndikləri kimi biz insanların, biz qeyri-hükumət təşkilat üzvlərinin, biz xeyirxah insanların da bugün gördüyü işlərdən bəhrələnsinlər. Onların həmişə üzündə sevinç, məkan tutsun və inanıram ki, bu uşaqların xatirində bugün burada səslənən musiqilər yaddaşlarında qalacaq. Bugün kəsdiyimiz duz çörək, düz çörək olacaq. Qarşıdan gələn Ramazan bayramı münasibətilə hər bir müsəlman bacı-qardaşımı təbrik etməyi özümə borc bilirəm. Bayramınız mübarək.